Ordu ilə bağlı bizi çox provokasiya çəkməyə çalışırlar. Qətiyyən biz hələ o məsələləri ortaya qoymuruq. Bizim dövlətimiz var, Azərbaycan dövlətinin ordusu var. Onu bizə arxa hesab edirik. Türkiyə dövlətinin çox güclü ordusu var. Biz Türkiyəni də ihmal etmirik. Türkiyə bizim arxamızda olan ən böyük güclərdən biridir. Bizim əhalinin, Qərbi Azərbaycan əhalisinin böyük bir hissəsi Türkiyədə yaşayır. Və bunları biz nəzərə alaraq, doğma vətənə, öz dədə-baba yurduna dönüşü və o ərazilərə haqqını ortaya qoyan bir respublika yaratmaq istəyirik. Və bu da Azərbaycanın da, Türkiyənin də müəyyən mənada bu məsələlər ortaya çıxınca mövqələrini gücləndirəcək bir şəkildədir və bu 2-3 ay içərisində də onu gördük ki, bizim bu fəaliyyətimiz Azərbaycan dövlətinin də erməni təcavüzünə qarşı mübarizəsində müəyyən bir stimul verici şeydir. Türkiyənin də ermənilərin onlara qarşı atdıqları qondarma erməni soyqırımıdır dediyim bu ərazi iddiaları məsələlərində də bir alternativdir. Sən bu ərazidə, Azərbaycanın ərazisində gəlib bir Dağlıq Qarabağda bir bölgəni işğal eləyib, orada bir qurum, bir separatçı qurum elan edə bilirsənsə, biz də haqqımız olan indiki Ermənistan ərazisinin müəyyən hissələrinə ərazi iddialarını ortaya qoya bilərik.